Bugün Nazirler Kabineti'nin toplantısında biz 2014. yılın birinci rübünün iktisadi ve sosyal yekunlarını müzakere edecek. Hatırlıyorum ki 2013. yılın yekunlarını müzakere ederken ben bildirmiştim ki eminim ki 2014. yılda iktisadi inkişaf bakımından ülkemiz için uğurlu olacak ve ilin 3 ayı bunu təsdiqləyir. Azərbaycan dinamik inkişaf templərini saxlayabilmişdir və bütün sahələrdə ölkəmiz uğurla irəliyə gedir. İqtisadiyyat 2.5% artmışdır. Hesab edirəm ki, bu yaxşı göstəricidir. Ümumi daxili məhsulumuzun strukturu da yaxşılaşır. Və əlbəttə ki, son illərdə bizim üçün əsas iqtisadi inkişafı göstərən göstərici qeyri-neft sektorunun parametrləridir. Və bu sahədə keçən ildə olduğu kimi bu ildə biz sürətli inkişafa nail ola bilmişik. Keçən il qeyri-neft sektorumuz 10%, bu ilin birinci rübündə isə 8.8% artmışdır. Və əlbəttə ki, bu artım son illərdə Azərbaycanda aparılan islahatların nəticəsidir və iqtisadiyyatla bağlı aparılan siyasət bax, bugünkü reallığa bizi gətirib çıxarmışdır. İqtisadiyyatın şahələndirilməsi bizim əsas prioritetimizdir və hesab edirəm ki, biz buna nail ola bilmişik. Çünki artıq uzun müddət ərzində qeyri-neft sektorumuz sürətlə artır. Sosial məsələlərin həllində də biz hesab edirəm ki, öz siyasətimizi düzgün istiqamətdə aparırıq. Bu siyasət artıq illər ərzində aparılır və sınaqdan çıxmışdır. Əhalinin pul gəlirləri 4.5% artmışdır. İnflyasiya isə cəmi 2% təşkil edir. Beləliklə, həmişə olduğu kimi, əhalinin gəlirləri inflyasiyanı iki dəfədən çox üstələyir. Bu da insanların sosial məsələlərinin həlli üçün əsas şərtdir. Və eyni zamanda bu Azərbaycanda iqtisadi və sosial islahatların düzgün istiqamətdə aparılmasını göstərir. Çünki köklü iqtisadi islahatlar eyni zamanda çox ciddi sosial proqramlarla da təmin edilməlidir. Kənd təsərrüfatında artım 3%-dən bir qədər çoxdur. Bu da müsbət hal kimi qiymətləndirilə bilər. Əminəm ki, gələcək illərdə əlavə görüləcək tədbirlər nəticəsində bu sahədə daha da böyük rəqəmləri biz görəcəyik. Bizim valyuta ehtiyatlarımız artır və birinci rübdə xeyli artmışdır. Hal-hazırda valyuta rezervlərimiz 53 milyard dollar təşkil edir. Bu çox böyük rəqəmdir. Xüsusilə ölkəmizin əhalisini nəzərə alsaq görərik ki, bu göstəriciyə görə adam başına düşən valyuta ehtiyatlarına görə Azərbaycan dünyada qabaqçıl ölkələrin arasındadır. Və ən önəmli məsələ ondan ibarətdir ki, baxmayaraq ki, bizim böyük investisiya proqramlarımız icra edilir, ancaq ildən ilə valyuta ehtiyatlarımız azalmır, artır. Bu da bizim siyasətimizdir və bunu mən dəfələrlə bəyan etmişəm ki, biz əlbəttə ki, ölkə iqtisadiyyatımızın inkişafı üçün, sahibkarlığın inkişafı üçün, infrastruktura layihələrinin icrası üçün öz maliyyə imkanlarımızdan istifadə etməliyik. Eyni zamanda ildən ilə bizim valyuta ehtiyatlarımız da artmalıdır. Və bugün bizim təcrübəmiz vəsaiti iqtisadiyyatın real sektoruna yönəltmək, investisiyaları cəlb etmək və infrastruktura layihələrini icra etmək siyasətimiz hesab edirəm ki, dünya miqyasında artıq bir nümunə kimi qəbul edilir. Çünki vaxtı ilə bu siyasətlə müxtəlif fikirlər var idi. Bəzi beynəlxalq maliyyə qurumları bizə başqa məsləhətlər verirdi, başqa tövsiyələr irəli sürülürdü. Ancaq biz öz siyasətimizi düzgün aparmışıq.
ölkəmizi inkişaf etdirmək üçün, güclü potensialı yaratmaq üçün və qeyri-neft sektorunun inkişafı üçün biz öz valyuta ehtiyatlarımızdan çox səmərəli şəkildə istifadə etdik. Və eyni zamanda bizim çox güclü maliyyə vəziyyətimiz bizim müstəqil siyasətimizi şərtləndirir. Çünki iqtisadi cəhətdən azad olan, heç kimdən asılı olmayan ölkə beynəlxalq aləmdə də öz sözünü daha da qətiyyətlə deyə bilər. Bir sözlə, bizim əsas iqtisadi parametrlərimiz çox müsbətdir və bu mənzərə gələcəyə də nikbinliklə baxmaq üçün imkan verir. Mən əminəm ki, ilin sonuna qədər bu inkişaf templəri davam edəcək və 2014-cü ili də biz böyük uğurlarla başa vuracaq. Əhalinin banklarda əmanətləri artmışdır. 20%-dən çox artmışdır. Bu da çox müsbət göstəricidir. İlk növbədə onu göstərir ki, insanların maddi vəziyyəti yaxşılaşır. Digər tərəfdən banklara inamın təzəhürüdür bu hal və eyni zamanda bu imkan verir ki, bizim banklarımız ölkəmizin iqtisadi inkişafında daha da fəal iştirak etsinlər və əvvəlki toplantılarda dediyim kimi iqtisadiyyatın real sektoruna daha çox kredit resurslarını yönəltsinlər. Çünki belə olan halda bizim işlərimiz daha da sürətlə gedəcək. Bu ilin birinci rübündə cəmi 2 ay ərzində Azərbaycanda böyük bir sosial təşəbbüsün icrasını biz müşahidə edirik. Əhalinin dispanserizasiya proqramı icra edilir. Bu sırf sosial məna daşıyan bir layihədir. Bu layihənin icra edilməsi üçün əlbəttə ki, ilkin şərtlər olmalıydı. O da ondan ibarətdir ki, müasir avadanlıq olmalıydı, müasir tibb mərkəzləri olmalıdır ki, bunları da biz son illər ərzində bütün ölkə üzrə yaratmışıq. Və belə olan halda ən müasir avadanlıqdan istifadə edərək dispanserizasiyadan, müayinədən keçmək üçün ölkəmizin hər bir yerində imkan var. Və qısa müddət ərzində, cəmi 2 ay ərzində 4 milyon insan bu müayinədən keçib və hesab edirəm ki, bu təşəbbüs hər il göstərilməlidir və bu daimi proses olmalıdır. Mən dəfələrlə son illərdə müxtəlif bölgələrdə yeni xəstəxanaların açılışlarında görüşlər əsnasında bir fikri daima vurgulamışam ki, hər bir insan ildə bir dəfə müayinədən keçməlidir. Şadam ki, artıq vətəndaşlar da buna müsbət reaksiya verirlər, çünki ilk növbədə bu onlar üçün lazımdır, hər bir insan üçün lazımdır. Və bugün Azərbaycanda müasir tibbi avadanlıqlar var ki, istənilən müayinəni aparmaq mümkündür. Yəni, bu hesab edirəm ki, sosial siyasətimizin tərkib hissəsi olan çox önəmli bir təşəbbüsdür və şadam ki, bunu biz icra eləyə bilirik. Birinci rübdə orta əmək haqqı təxminən 7% artmışdır və bugün Azərbaycanda orta əmək haqqı 430 manat, yəni 550 dollar səviyyəsindədir. İldən ilə artır və artacaq və gələcəkdə görüləcək işlər, iqtisadi inkişaf, neft-qaz sektorunun inkişafı sahəsində eyni zamanda maaşların və pensiyaların qaldırılması nəticəsində orta əmək haqqı və orta pensiya daha da artmalıdır, artacaq. İlin birinci rübündə regionların sosial-iqtisadi inkişafı 3-cü dövlət proqramı qəbul edildi. 2-ci proqramın yekunlarını biz fevral ayında müzakirə etmişik və 3-cü 5-illik proqramın qəbul edilməsi əminəm ki, növbəti 5 il ərzində qalan sosial və iqtisadi məsələlərin həlli üçün bizə böyük dəstək olacaqdır. Bu da əvvəlki proqramlar kimi çox müfəssəl bir sənəddir.
proqramda bütün məsələlər öz həllini tapıbdır. Hər bir rayon üzrə konkret vəzifələr, tapşırıqlar var. İcra mexanizmləri, maliyyə, təbii ki, resursları da bu proqramı dəstəkləyir. Və əminəm ki, 2018-ci ilə qədər bu proqramın nəticəsində bölgələrdə əsas sosial infrastruktura, iqtisadi məsələlər öz həllini tapacaq. Eyni zamanda Bakı və onun qəsəbələrinin sosial-iqtisadi inkişafı proqramı qəbul edilib. Bu proqram 2016-cı ildə başa çatacaq və o vaxta qədər Bakının bütün qəsəbələrində bütün infrastruktura layihələri icra ediləcəkdir. Qazlaşma tam axıra çatdırılacaqdır. Elektrik enerjisi ilə təminat daha da yaxşı olacaqdır. İçməli su kanalizasiya layihələri, kənd yollarının tikintisi layihəsi icra ediləcəkdir. İş yerləri, məktəblər, xəstəxanalar, tibb məntəqələri, yəni hər bir qəsəbədə bu proqram öz nəticəsini göstərəcək. Bütövlükdə birinci rübdə sosial infrastrukturunun yaradılması istiqamətində də önəmli addımlar atılıb. Bu artıq daimi bir prosesdir. Hələ ki, bu sahədə görüləsi işlər çoxdur. Baxmayaraq ki, 2000-dən artıq məktəb, 500-dən çox xəstəxana tikilib, yenə də buna ehtiyac var və çalışmalıyıq ki, 2018-ci ilin sonuna qədər bu sahədə də bütün təmir, bərpa və tikinti işlərini yekunlaşdıraq ki, sosial infrastruktur tamamilə yeniləşsin. Sahibkarlığın inkişafı istiqamətində birinci rübdə əlavə tədbirlər görülmüşdür. Biznes mühitinin yaxşılaşdırılması üçün çox önəmli sərəncam imzalanmışdır və bu sərəncamın icrası bizə imkan verəcək ki, həm Dünya Bankının Doing Business reytingində biz öz yerimizi daha da yüksəklərə qaldıraq. Eyni zamanda və ən önəmlisi ondan ibarətdir ki, Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması üçün biz əlavə addımları ataq. Bu, deyə bilərəm ki, bizim siyasətimizin əsas istiqamətlərindən biridir. Bugün ölkə iqtisadiyyatının mütləq əksəriyyəti özəl sektorda formalaşır. Özəl sektor gələcəkdə Azərbaycan iqtisadiyyatının inkişafını təmin edəcək və biznes mühitinin yaxşılaşdırılması yerli və xarici investorlar üçün daha da əlverişli vəziyyətin yaradılması daim diqqət mərkəzindədir. Və əminəm ki, mənim sərəncamımda nəzərdə tutulan müəddaların icra edilməsi nəticəsində biz bu sahədə daha da yaxşı nəticələri əldə edəcəyik. Bütövlükdə sahibkarlıqla bağlı olan məsələlər Azərbaycanda uğurla həll edilir. İnvestisiya iqlimi ölkəmizdə çox müsbətdir. Birbaşa xarici sərmələrin qoyuluşuna görə Azərbaycan MDB məkanında liderlik rolunu saxlayır. Şadam ki, daxili investisiyalar artıq bir neçə ildir ki, xarici investisiyaları müştəliyir və çalışmalıyıq ki, ölkə iqtisadiyyatına qoyulan vəsait artsın və bu vəsait bizim iqtisadi siyasətimizlə tam uzlaşsın. Çünki xarici investorların öz maraqları təbii ki, ola bilər və var və ölkəmizin də öz maraqları və bunları biz bir-biri ilə bağlayırıq və bugünkü Azərbaycan artıq dünya miqyasında biznes aparmaq üçün çox gözəl ölkə kimi tanınır. Təsadüfi deyil ki, aparıcı maliyyə qurumlarının reytinglərində Azərbaycanda iqtisadi islahatlarla bağlı çox müsbət fikir var, rəy var. Ölkə iqtisadiyyatımızın rəqabət qabiliyyətliyi artır. Aparıcı reyting agentlikləri bizim kredit reytinglərimizi yüksək səviyyədə saxlayır. Bugün xarici maliyyə bazarlarından istənilən məbləğdə biz vəsait
cəlb edə bilərik və bunu artıq etmişik bu yaxınlarda və çox məhdud sayda etmişik. Ancaq tələbat və ya sifariş hardasa təklif etdiyimiz imkanlardan 4-5 dəfə artıq olmuşdur. Və ən məqbul şərtlərlə biz əlavə maliyyə resursları cəlb etmişik. Bizim maliyyə vəziyyətimiz ümumiyyətcə belədir ki, biz limitsiz, məhdudiyyətsiz istənilən məbləğdə kredit resursları beynəlxalq bazarlardan ala bilərik. Sadəcə olaraq bunu etmirik böyük dərəcədə, çünki buna ehtiyac yoxdur. Ancaq bugün Azərbaycan xarici borcun səviyyəsinə görə deyə bilərəm ki, dünyada aparıcı yerlərdədir. Xarici borc ümumi daxili məhsulun cəmi 8%-ni təşkil edir və bu dünya miqyasında bəlkə də ən aşağı göstəricidir, bəlkə onlardan biridir. Bir sözlə, bugün bizim öz maliyyə imkanlarımız var, onları biz yaratmışıq. Gərgin iş nəticəsində, düşünülmüş siyasət nəticəsində, enerji sektorunun inkişafı sayəsində. Eyni zamanda biz bugün istənilən məbləği ölkə iqtisadiyyatına cəlb edə bilərik. Ancaq bir də demək istəyirəm ki, mən hesab edirəm ki, bizim xarici borcumuzun ümumi daxili məhsulumuzda səviyyəsi bir rəqəmlə ölçülməlidir. Bugün bu 8%-dir. Yəni bu səviyyədə qalsa, hesab edirəm ki, gələcək üçün də və imkanlarımızın genişləndirilməsi üçün də bu məqbul bir səviyyədir. Birinci rübdə beynəlxalq siyasətlə bağlı Azərbaycan dünyada öz mövqelərini daha da möhkəmləndirmişdir. Azərbaycan beynəlxalq aləmdə çox etibarlı tərəfdaş kimi tanınır. Bizim xarici siyasətimiz açıqdır, prinsipialdır, ədalətə söykənir, beynəlxalq hüquqa söykənir və əlbəttə ki, bu prinsipiallıq və hər bir məsələ ilə bağlı bizim mövqeyimizin sərgiləməsi əlbəttə ki, əlavə rəğbət yaradır Azərbaycana. Bəzi beynəlxalq məsələlərlə bağlı dünya ictimaiyyətinin əksəriyyəti mövqe bildirməkdən çəkinir. Biz yəni buna qiymət vermək fikrində deyilik. Ancaq Azərbaycan hər bir məsələ ilə bağlı prinsipial mövqe nümayiş etdirir. Bu mövqe ilk növbədə beynəlxalq hüquq norma və prinsiplərinə əsaslanır və beynəlxalq norma və prinsipləri əsas şərt olmalıdır. Çünki bugünkü beynəlxalq aləm bu prinsiplər üzərində qurulubdur. Və əgər bunlar pozulursa, onda bütün beynəlxalq əməkdaşlıq və münasibətlər mexanizmi pozulur. Və beynəlxalq aləmdə bax, bu prinsipial mövqe əlbəttə ki, böyük rəğbət yaradır bizə qarşı və Azərbaycan müstəqil, prinsipial ölkə kimi öz mövqələrini daha da möhkəmləndirir və gələcəkdə beynəlxalq təşkilatlarda bu təsəvvür, ölkəmiz haqqında bu düzgün təsəvvür bizə əlavə imkanlar yaradacaq. Birinci rübdə mən Davos Ümumdünya İqtisadi Forumunda iştirak etmişəm. Azərbaycan deyə bilərəm ki, bu forumda 10 ilə yaxındır ki, iştirak edir və bu forum həm orada müzakirə olunan məsələlər baxımından, eyni zamanda təmaslar nöqteyi nəzərindən hesab edirəm ki, dünyada birinci forumdur. Bu təkcə iqtisadi forum deyil, eyni zamanda siyasi forumdur və bu forumda iştirak və bizim mövqeyimizin nümayiş etdirilməsi və mövqeyimizin izahı hesab edirəm ki, çox önəmli məsələdir. Eyni zamanda ilin əvvəlində mənim NATO-ya səfərim olmuşdur
bir neçə dəfə artıq mən NATO-ya səfər etmişəm və bu səfər də çox müsbət olmuşdur. Bizim iki tərəfli əlaqələrimiz müsbətdir. Gələcək əməkdaşlıq haqqında fikir mübadiləsi aparılıbdır. Enerji təhlükəsizliyi, sülh məramlı missiyalarda Azərbaycanın iştirakı və onun payı təqdirlə qarşılanır. Azərbaycan beynəlxalq təşkilatlarla uğurla əməkdaşlıq edir. Biz müxtəlif beynəlxalq təşkilatların üzvüyük və bir neçə təşkilatla sıx əməkdaşlıq edirik. Hesab edirəm ki, bu siyasət bizə əlavə dividendlər gətirir. Eyni zamanda ilin birinci rübündə mən Ümumdünya Nüvə Sammitində iştirak etmişəm. Azərbaycanın bu sammitdə iştirakı xüsusi məna daşıyır. Çünki biz təbii ki, nüvə dövləti deyirik. Eyni zamanda bizdə atom elektrik stansiyaları da yoxdur. Ancaq ölkəmizin önəmi və bölgədə və dünyada oynadığı rol əlbəttə ki, Azərbaycanı sammitdə iştirak edən ölkələrin sırasında olmaq üçün şərait yaratmışdır. Bu sammitdə də çox önəmli məsələlər müzakirə edilmişdir. Həm açıq, həm qapalı hissələrdə dünyada təhlükəsizliyin təmin edilməsi məsələləri əlbəttə ki, indi dünya gündəliyinin deyə bilərəm ki, birinci sıralarındadır və Azərbaycan bu sahədə də öz tövbəsini verir, verəcək və bildiyiniz kimi BMT Təhlükəsizlik Şurasında sədrlik edən zaman məhz terrorizmə qarşı mübarizə mövzusu ilə bağlı biz müzakirələri təşkil etmişdik. Birinci rübdə iki tərəfli formatda çoxsaylı təməslarım olmuşdur. Azərbaycana indi müxtəlif qitələrdən gələn nümayəndə heyətlərinin sayı getdikcə artır və bizimlə əməkdaşlıq etmək istəyənlərin sayı artır. Eyni zamanda yüksək səviyyəli qarşılıqlı səfərlər olmuşdur. Türkiyənin baş naziri Azərbaycanda səfərdə olmuşdur. Bələdiyyə seçkilərindən sonra bu ilk səfəri idi, baş nazirin ilk səfəri idi. Və bu səfər əsnasında bizim dostluq, qardaşlıq və strateji tərəfdaşlıq münasibətləri bir daha təsdiqləndi. Eyni zamanda bu yaxınlarda mən İran İslam Respublikasına rəsmi səfər etmişəm. Bu səfər də çox uğurlu idi. Bu səfər zamanı imzalanan sənədlər, aparılan danışıqlar, fikir mübadiləsi bizim münasibətlərimizi daha da yüksək səviyyə qaldıracaqdır. Deyə bilərəm ki, bu səfərin çox böyük əhəmiyyəti var. Çünki səfər zamanı dostluq və səmimi əməkdaşlıq şəraitində biz bir çox məsələlərə aydınlıq gətirdik və bir fikri ifadə etdik ki, bundan sonra da İran-Azərbaycan əlaqələri ancaq yüksələn xətlə inkişaf etməlidir. Hökumətlər arası birgə komissiyanın yeni formatı müəyyən edilir. Yaxın zamanlarda tam şəkildə formalaşacaq və çox fəal iş bütün istiqamətlər üzrə aparılacaqdır. Və bütövlükdə ümumiyyətcə deyə bilərəm ki, biz həm beynəlxalq təşkilatlarla fəal əməkdaşlıq edirik, eyni zamanda qonşu ölkələrlə bizim əlaqələrimiz ənənəvi olaraq çox müsbətdir, yaxındır. Bizim 5 qonşumuz var, onlardan biri Ermənistandır, işğalçı dövlətdir, düşməndir, 4-ü isə dostdur. Və dost qonşularımızla əlaqələr bizim üçün prioritet məsələdir. Hesab edirəm ki, hər bir ölkə üçün onun qonşuları ilə olan münasibətlər xüsusi məna daşıyır. Nəzərə alsaq ki, bizi qonşularımızla tarix bağlayır, keçmiş bağlayır və bugün biz müstəqil dövlətlər kimi iki tərəfli əlaqələrimizi dostluq, əməkdaşlıq, bir-birinin işinə qarışmamaq prinsipləri üzərində qururuq və əminəm ki, gələcəkdə bu münasibətlərin inkişafı hər bir ölkə üçün böyük
fayda verəcəkdir. Onu da qeyd etmək istəyirəm ki, regional müstəvidə Azərbaycan 2-3 tərəfli formatın təşəbbüskarı olmuşdur. Bu formatlar artıq neçə ildir ki, fəaliyyət göstərir. Azərbaycan, İran, Türkiyə formatı, xarici işlər nazirləri mütəmadi qaydada görüşürlər. Eyni zamanda Azərbaycan, Gürcüstan, Türkiyə formatı da ki, burada həm iqtisadi blok, həm də siyasi blok artıq format kimi formalaşıb. Bu bizim təşəbbüsümüz olmuşdur. Hesab edirəm ki, çox düşünülmüş və müdrik təşəbbüs idi və hər iki formatda Azərbaycan fəal iştirak edir. Beynəlxalq məsələlərlə bağlı bizim əsas məsələmiz Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllidir. Bu istiqamətdə əfsuslar olsun ki, birinci rübdə heç bir irəliləyiş olmamışdır. Baxmayaraq ki, keçən ilin sonlarında vasitəçilərin müəyyən nikbin fikirləri olmuşdur. Ancaq onlar özünü doğrultmur. Bugün biz yenə də onu şahidiyik ki, Ermənistan sadəcə olaraq vaxt uzadmaqla məşğuldur. Nə hərb, nə sülh vəziyyətini saxlamaq istəyir və beynəlxalq vasitəçilər, əfsuslar olsun ki, onlara ciddi təzyiq etmirlər. Əslində, çoxdan Ermənistana qarşı beynəlxalq sanksiyalar tətbiq edilməliyir. Çünki Ermənistan artıq 20 ildir ki, Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan ərazisini işğal altında saxlayır. Dinç əhaliyə qarşı soyqırımı törədmişdir. Xocalı soyqırımı törədmişdir. Etnik təmizləmə siyasəti aparılıbdır xalqımıza qarşı. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi pozulur. Yəni, heç bir başqa buna oxşar halda bu qədər ədalətsizlik və qanun pozuntusu olmamışdır. Beynəlxalq normalar pozulur, BMT Təhlükəsizlik Şurasının qətnamələri icra edilmir. Digər beynəlxalq təşkilatların Avropa Şurası, Avropa Parlamenti, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı qətnamələri icra edilmir. Onlara məhəl qoyulmur. Minlərlə Azərbaycan vətəndaşı həlak olubdur. Soyqırımı bizə qarşı törədilibdir və nəticə itibarilə Ermənistana qarşı heç bir sanksiya tətbiq edilmir. Sual olunur, nə üçün? Nə vaxta qədər bu ikili standartlarla biz üzləşəcəyik? Bunun səbəbi nədir? Nə üçün Qondarma Qarabağ, Dağlı Qarabağ, dırnaqarası Respublikanın rəhbərləri sanksiyalardan əziyyət çəkmir? Nə üçün onlara qarşı sanksiyalar tətbiq olunmur? Bu, ədalətsizlikdir, ikili standartlardır. Ona görə biz beynəlxalq münasibətlərdə ikili standartlara qarşı öz etiraz səsimizi ucaldırıq. Bizimlə əməkdaşlıq edən Qərb ölkələrinin rəhbərlərindən xahiş edirik ki, Qondarma Dağlı Qarabağ Respublikasının dırnaqarası rəhbərlərini öz ölkələrinə buraxmasınlar. Onlara qarşı sanksiyalar tətbiq edilsin. Onlar gedirlər, qanunsuz telemarafonlar keçirdirlər. Pullar yığırlar. Sonra o pulları bizim əleyhimizə istifadə edirlər. Onların dırnaqarası rəhbərlərini Qərbin aparıcı ölkələrində qəbul edirlər. Vizalar verilir, onlar dırnaqarası orada nümayəndəliklər açırlar, gedib gəlirlər. Nə üçün? Hesab edirəm ki, vaxt gəlib çatıb ki, biz bu məsələ ilə bağlı öz fikrimizi daha da açıq şəkildə ifadə edək. Biz bu ikili standartlardan yorulmuşuq. Bu qədər ədalətsizliyə dözmək mümkün deyil. Nə üçün bugünə qədər aqressor qınaq obyektinə çevrilməyib? Nə üçün Avropa Şurası Parlament Assambleyasında Ermənistan nümayəndə heyətinin səlahiyyətlərini dayandırmaq məsələsi müzakirə edilmir? Dəfələrlə biz bu məsələni qaldırmışıq. Hələ mənim yadımdadır 2001-ci ildə mən Azərbaycan Milli Məclisinin Aşbadakı nümayəndə heyətinin rəhbəri kimi dəfələrlə bu məsələni qaldırmışım. Ona heç kim heç bir reaksiya vermir. Gedin, razılaşın, gedin, danışın, sülh yolu ilə həll eləyin bunu. Bizə qarşı etnik təmizləmə aparılmışdır. Soyqırımı törədilmişdir.
Azərbaycanlılar Dağlı Qarabağdan qovulandan sonra orada dırnaqarası referendum keçirilmişdir. Bu hesab edilir ki, məqbuldur. Buna dözmək mümkün deyil. Bizə qarşı olan ədalətsizliyi ifşa etməliyik və hesab edirəm ki, bu prinsipial mövqe həm ədaləti bərpa edəcək, həm də ki, riyakar siyasəti ifşa edəcək. Bizə qarşı olan riyakar siyasət, ikili standart siyasəti davam edir. Biz isə bununla heç vaxt barışmayacaq. O ki, qaldı münaqişənin həllinə, bugün heç kim üçün sir deyil, dünyada bugün əsas faktor güc amilidir. Bu, reallıqdır. Ona görə biz daha da güclü olmalıyıq və ilk növbədə hərbi gücümüzü artırmalıyıq. Və bir daha bu məsələli müzakirə edərkən görürük ki, nə qədər biz düzgün adım atmışıq ki, ordu quruculuğu prosesini daim diqqət mərkəzində saxlamışıq. Və bugün uzun illər ərzində alınan silahlar, texnikalar, sursatlar bizim gücümüzü böyük dərəcədə artırmışdır. Bugün Azərbaycan ordusunda olan texnika ən güclü ordulardan da geri qalmır. Eyni zamanda bu yaxınlarda Naxçıvanda olarkən orada yeni texnikanın nümayişi də göstərir ki, Naxçıvan ordusu da bugün dünya ordularında olan ən müasir texnikaya malikdir. Orada həm artilleriya qurğuları, müasir artilleriya qurğuları, döyüş və nəqliyyat döyüş helikopterləri, tank əleyhinə qurğular, hava hücumuna qarşı qurğular, ən müasir T-72 və T-90 tankları və digər hərbi silah-sursat artıq var, daha da artacaq və biz daha da güclü olmalıyıq və olacağıq.